Salam, Real İntervü efirdədir. Ümumiyyə Səhiyyə Təşkilatının son statistikasına görə Hindistan həm yoluxma, həm də ölüm hallarına görə koronavirus pandemiyasında ikinci pillədə qərarlaşıb və biz elə xəbərlərdə də mütəmadi izləyirik ki, vəziyyət doğrudan da acınacaqlıdır və hazırda Hindistandakı son vəziyyəti öyrənmək üçün biz Azərbaycan Respublikasının Hindistandakı səfirliyinə bağlanmışıq və bizim həmsöhbətimiz Azərbaycan Respublikasının Hindistandakı fövqəladə və səlahiyyətli səfiri Əşrəf Şxaliyevdir. Cənab səfir, hər vaxtınız xeyir olsun. Salam, hamınızı görməyə şadım. Cənab səfir, hazırda Hindistanda, indi təbii ki, xəbərlərdən məlumatlarımız var, amma daha dəqiq təfərrüatı sizdən öyrənəcəyik. Hindistanda pandemiya bağlı vəziyyət nə yerdədir, nə baş verir? Hətta biz görürük ki, orada şəkillər var ki, insanlar artıq küçələrdə qalırlar, ölürlər. Yəni, nələri müşahidə edirsiniz? Pandemiya başlamamışdan əvvəl Hindistan hökuməti pandemiyanın nəzarət altında saxlanması üçün çox qətiyyətli tədbirlər görmüşdü. Və kifayət qədər nəzarət altında bu xəstəliyin yayılmasını saxlayırdı. Bu ilin yanvarında, fevralında bir qədər yumuşalma oldu. Yumuşalma olanda da həmdir ki, tədbirlər, toylar başladı, insanlar toplaşmağa başladı, mollar fəaliyyət göstərirdi və xəstəliyin artması yuxarı getdi. Və sonra martın sonunda, 29 martda Hindistanda rənglər bayramı, Holi bayramı keçirildi. Bir sıra ştatlarda parlament, yerli parlamentlərə seçkilər başlandı və Hindistanın müqəddəs yerlərinə Kumbh prosesi çərçivəsində milyonlarla insan gedirdi. Bu 1 apreldən 30 aprelə kimi Kumbh baş verir və onlar Gang çayında öz günahlarını yuyurdu. Yəni, bu qədər insanın bir yerə, bir araya gəlməsi təbii ki, xəstəliyin yayılmasına təsir göstərdi. Və artıq biz görürük ki, hər gün Hindistan üzrə 400 min nəfər yoluxur bu xəstəliyə, koronavirusa. Təkcə Deliyə nəzər salsa, 25 min, 27 min insan 21 milyonluq şəhərdə, Deli şəhərində hər gün yoluxur bu xəstəliyə. Nəzarət altına salmaq onu çətindir. Deli hökuməti, çünki mərkəzi hökumət məsuliyyəti və səlahiyyəti yerli hökumətlərə verir. Deli hökuməti 19 aprel tarixindən karantin elan edib, əvvəl bir həftəlik. İndi artıq üçüncü həftədə uzadılır o karantin, hələ bir qədər də uzadılabilər. Karantin zamanı təbii ki, mollar fəaliyyət göstərmir, restoranlar yalnız yeməyi kənara satır, restoranda ya kafedə oturub yemək olmaz. Online şəkildə satırlar da? Online şəkildə satırlar ya da telefonla zəng edib sifariş eləmək olar. Çox maraqlı aldı ki, əgər əvvəl soruşurdular ki, nə buyurursunuz, nə sifariş edirsiniz, indi birinci sual, necə hiss edirsiniz özünüzü? Bu vacib məqamdır. Təbii ki, yayılmasının qarşısını alınması üçün bir nömrəli attım, bu karantin rejimidir. Amma karantin rejimi ilə başqa tədbirlər də görülməkdədir. Yenə də deyirəm, səlahiyyət, əksər səlahiyyət ştatların hökumətlərinə verilib və onlar vəziyyətdən asılı olaraq karantin rejimini ya tətbiq edirlər. Misal üçün, Deli ilə qonşu Haryana ştatı bugündən karantin rejimini tətbiq edəməyə başlayıb.
ve nezaret altında saxlamaq istəyirlər bu xəstəliyi. Yəni hökumət tərəfindən lazımi tədbirlər görülməkdədir. Cənab səfir, ümumiyyətlə hindistanlılar, yəni Hindistanın əhalisi nə dərəcədə karantin qaydalarına riayət edirlər? Yəni sosial məsafə, maska və digər zəruri tədbirlər. Yəni nə dərəcədə bunlar pandemiyanın şəraitinə uyğunlaşa bilirlər? Bax, siz qeyd elədiniz o bayram məsələsini. Orada məsəl üçün yəqin ki, maskadan istifadə olunmuyub ya, nə bilim, digər sosial izolyasiya qaydalarına riayət olunmuyub. Onu düz deyirsiniz. Bilirsiniz, küçədə gəzərkən, misal üçün Delhi şəhərində, Delhi şəhərində əksər insanlar maska taxırlar və sosial məsafəni saxlayırlar. Amma toplantılar zamanı təbii ki, sosial məsafə pozulur və maskalar da əgər hansı bir toy mərasimi idi ya da ki, hansı toplantı idi, yemi yiyən zamanı maskalar çıxarılır, sonra o maskalar təzdən taxılır. Yəni, insanlar riayət edirlər müəyyən məqamlara görə. Amma hansısa hallarda özləri riayət etmirlər, pozurlar bu qaydanı və təbii ki, xəstəliyə yoluxma təhlükəsi də bunun səbəbində yaranır. Aha. Cənab Səfir, Hindistanda azərbaycanlıların vəziyyəti necədir? Orada ümumiyyətlə azərbaycanlıların sayı və səfirlikdə qeydiyyatdan keçən azərbaycanlılar. Yəni, mən hələ ki azərbaycanlıları deyirəm, hələ ki səfirlik əməkdaşlarına biz təbii ki toxunmamışıq. Əsas orada yaşayan bizim həmyerlilərimiz. Müraciət edirlərmi səfirliyə? Bir qaynar xət varmı? Qeydiyyatdan keçirlərmi? Bax, ətraflı bir məlumat verməniz istərdik. Hindistanda Azərbaycan icması yoxdur. Diaspora yoxdur burada. Burada konsulluq qeydiyyatda, səhirlikdə cəmi 10 nəfər insan var, azərbaycanlı. Onlar da Hindistanlarla ailə qurmuş vətəndaşlarımızdır. Əksəriyyəti uşaqları götürüb pandemiya başlayan kimi gediblər Azərbaycana, hazırda Azərbaycandadır. Bir halda Azərbaycan vətəndaşı burada xəstələnmişdi COVID-lə. İndi halı yaxşıdır, sağalıb, artıq sağalıb, ailəsi xəstələməyib, ailəsi xəstələməyib və artıq o yoluxdura bilmir. Yəni, sağalıb, təhlükə təşkil etmir ailəsi üçün və xəstəlik, deyək ki, ağır xəstəlikdir, o hazırda özünə gəlmə prosesindədir. Soruşduq ailəsindən ki, bir köməkli lazımdır. Dedilər ki, sağ olun, yaxşıdır vəziyyəti, yaxşılaşır. Yəni, belə bir hal olub ki, Azərbaycan vətəndaşı koronavirusuna yoluxsun. Bəs səfirli əməkdaşlarının vəziyyəti necədir? Onların peyvənd olunması, elə siz özünüz məsəl üçün başda olmaqla peyvəndlənmə prosesi gedirmi hazırda? Səfirliyin əməkdaşları, bilirsiniz, vəziyyəti görərkən peyvənd alınması bu çıxış yolu kimi görünür. Səfirliyin əməkdaşlarının və onların ailə üzvlərinin heç biri xəstələməyib koronavirusla. İki halda səfirlikdə çalışan yerli Hindistan vətəndaşlarının ailə üzvləri xəstələnmişdi. Amma dərhal həmin insanlar iki həftəlik karantinə qoyulmuş və iki həftədən sonra təzədən səfirlik işə çıxırlar. Koronavirus testinin nəticələrini göstərməklə, ki, onlar ölkü sağlamdır. Daha bir hal olmayıbdır. İndi peyvəndə gələndə, təbii ki, bu qədər insanın hər gün xəstələnməsi böyük təhlükədir və peyvəndin alınması bu çıxış yolu kimi görünür. Ona görə səfirlik əməkdaşları bu həftə ərzində
ekseriyeti peyvent alıcıyla ve aile üzleriyle birlikte. Ne için indi? Çünkü yalnız Mayın birinde Hindistan hükümeti 18 yaşından yukarı insanları peyvende bırakır. Ondan evvel 65 yaşından yukarı, sonra 45 yaşından yukarı, Mayın birinde 18 yaşından yukarı. Ve Səfirliyin əməkdaşların əksəriyyəti bu həftə ərzində birinci dozasını alacak ve diğerleri bu ayın ərzində birinci dozanı alacaklar. Ümid edirəm ki, mayın sonuna kimi, iyunun sonuna kimi Səfirliyin əməkdaşları və ailə üzvlərinin hamısı peyvənd alacaklar. Aha. Ve bu vaksinlerle bağlı çok maraqlı bir məqam yaranır. Bilirsiniz ki, Prezident İlham Əliyev de dünyada vaksinlerin ədalətsiz bölgüsüyle bağlı həm Qoşulmama Hərəkatının sədri kimi, həm də ümumiyyətlə BMT'də çıxış etdi və bu məsələni qaldırdı ki, dövlətlər, tutalım, onlara nəzərdə tutulan kvotadan artıq vaksin alırlar, inkişaf etmiş dövlətlər və nəticədə, bax elə Hindistan kimi ölkələr, ya başqa tutalım, Cənub Şərqi Asiya, yaxud Latin Amerikası ölkələri, Afrika ölkələri məhz vaksin çatışmazlığı ilə üzləşirlər. Hindistanda vəziyyət necədir? Yəni, ümumiyyətlə, Hindistanda vaksinasiya, peyvənd vurulma prosesi necə gedir, orada şərtlər necədir və Hindistan özü də bu prosesdən hansı səviyyədə əziyyət çəkir? Vaksin çatır mı ümumiyyətlə? Vaksin çatmır. Hindistanda vaksin istehsal olunur. Serum İnstitutu AstraZeneca istehsal etdiyi vaksini yerli istehsalını təşkil edir və onun adı Covishield'dur. Covishield. Diğer vaksin, bu yerli Hindistan vaksinidir. Onu Bharat Biotech şirketi istehsal edir. Onun adı Covaxin'dir. Bu iki vaksin, esasen seçim bu iki vaksin arasındadır. Ve üçüncü vaksin yine de Hindistan istehsal ettiği öz vaksin. Hele üçüncü yoklamadan geçir, üçüncü mərhələdədir. Ola bilsin ki, bu ilin sonunda kimi üçüncü vaksin de istehsala bırakıldı. Ama çatmır yine de, yani, əhali sayına göre. Hindistan'da öz vaksin istehsalı var. Şimdi təqribən neçə insana vaksin vurulubdur? Birinci dozanı 150 milyon doza vurulub vaksin ve birinci dozanı alan insanların sayı təqribən 10%'dir. Əhalinin 10%'dir. Bildiğimiz de Hindistan'da əhali 1,3 milyardır. Yani büyük rəqəmdir. İki tane dozanı vaksin dozasını alan insanların sayı 26 milyondur. Bu da ki təqribən əhalinin 2%'ini təşkil edir. 2%'ini. İki dozanı alan insanların sayı 2%'ini təşkil edir. Cənab Səfər, orada bir yaş məhdudiyyəti var mı vaksinlərdə? Məsələn, biz ötən gün Braziliya ilə danışırdıq. Orada bizim səfirimiz məlumat verdi ki, 65 yaşdan sonra vurulur vaksin Braziliyada. Bu da yenə vaksin çatışmazlığının bir, əlbəttə ki, bir təzahürüdür. Hindistanda hansısa bir yaş kateqoriyası necədir? Müəyyən olunub mu? Tamamilə düz deyirsiniz. Hindistanda da eyni qayda tətbiq olunmuşdu. Birinci mərhələdə yalnız 65 yaşından yuxarı insanlara vaksin vurulması teklif olunur, tövsiyə edilir. Mecburi heç kəsi vaksinasiya etmirlər. İkinci mərhələdə 45 yaşından yuxarı insanlara vaksin vurmağa imkan yaratdılar. Üçüncü mərhələ başlayıb mayın birindən 18 yaşından yuxarı insanlara peyvənd vurulur. Yəni, bu başlanılıbdır və demək istərdim ki, öz əhalisinin yanaşı diplomatik korpusu da qayğı göstərilir Hindistan hökuməti tərəfindən. Diplomatların
peyvənd alınması üçün bütün şərait yaradılıbdır. Aha, aydındır. Cənab Səfər, təşəkkür edirik maraqlı məlumatları Hindistandan bizə çatdırdığınız üçün və əlbəttə ki, bu çətin şəraitdə fəaliyyət göstərdiyinizə görə sizə dözüm və iradə arzuluyuruq. Can sağlığı sizə, siz də sağ olun. Minnətdarıq. Qeyd edək ki, koronavirusla bağlı Hindistanda baş verənləri, son məlumatları bizə Azərbaycan Respublikasının Hindistandakı fövqəladə və səlahiyyətli səfiri Əşrəf Şxəliyev çatdırdı. Salamat qalın.